Bölgədə yaşayan erməni sakinlərinə, Ermənistan silahlı qüvvələrinin birləşmələrinə yaxın durmamağa və onlara dəstək olmamağa çağırırıq. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Anar Eyvazov brifingdə çıxışında deyib. Hərbi qulluqçularımız bu çağırışlarımızı çap edilmiş məlumat vərəqələrində müxtəlif vasitələrlə yerli əhaliyə və silahlılara çatdırır. Qeyd etdiyim faktları və məlumat vərəqələrini texniki heyətin dəstəyi ilə sizə təqdim edirəm. Anar Eyvazov bildirib.